Göygöldə mikroavtobusla minik avtomobili toqquşub. Hadisə Göygöl Mərkəzi Rayon Xəstəxanasının yaxınlığında qeydə alınıb. Qəza nəticəsində mikroavtobusda olan 3 sərnişin, 27 yaşlı Seymur Mirzəyev, 21 yaşlı Mirhüseyn Əliyev və 61 yaşlı Səmayə Bəliyeva müxtəlif dərəcəli xəsarətlər alıb, onlar dərhal xəstəxanaya yerləşdirilib. Qəzanın baş vermə səbəbləri araşdırılır. Maşın dayandığı yerdə mikroavtobus dayanmışdı. Biz de gördük ki, sağda avtobus yanıb, solumuzu məlum məsələ üçün götürdük, rahat şəkildə heç bir problem yoxdur, gedəcəyik. Resko oradan pavorotnik vurub sola çıxdı. Çıxanda biz tormoz verdik ki, tənortdan dəyməsin deyinə, sağa çəkdik, arxasından dəydi. 3 nəfər müraciət etmişdi, onlara da təcil tibbi yardım bölməsində lazımı tibbi yardım göstərildikdən sonra 2 nəfər ambulator müalicə üçün evə göndərilib, 1 nəfər isə kompüter tomografiya müayinəsi üçün Gəncə şəhərinə göndərilib.